Salam değerli izleyicilerimiz, her vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalanda belə bir çox otaqlı həyətimizə gəlib təqdim etməyə gəlmişik. Evimiz təmirdən yeni çıxıb, təmirdən sonra yaşayış olmayıb. Çox otaqlı, tam təmirli, qaz, su, işıq çəkdim. Yaşayışı tam hazır vəziyyətdədir. Evimizin həyəti yoxdur. Bura evimizin otaqlarından biridir. Bura evimizin giriş qapısıdır. Burada yerləşir evimizin mətbəxi. Burada yerləşir evimizin hamam tualeti. Burada istəyimizin ikinci otağıdır. Gördüyünüz gibi tam təmirli evdir. Yerləşdiyi yer Xırdalanda Uğur Marketin yaxınlığında yerləşir. Qiymət, starter qiymət 25 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.